56 yaşlı Göyçayrağın sakini Gözdən Əlil Məmmədov Füzuli Cəlaloğlu evinin yaşayış üçün yararsız olması ilə əlaqədar Göyçayrağın icra hakimiyyətinə və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə müraciət edərək evinin təmir olunması üçün onlardan kömək istəyib. Ona cavab veriblər ki, qanunda bu nəzərdə tutulmayıb və vətəndaş özü öz evini tikməlidir. Bundan sonra Füzuli Məmmədov prezidentə və birinci vitse prezidentə şikayət məktubu ünvanlayıb. Şahid məktubundan sonra Göyçayrağın icra hakimiyyətindən gələrək evə baxış keçirən məmurlar həqiqətən də evin qəzalı vəziyyətdə olmasını qeyd edib, yazılı şəkildə təqdimat verəcəklərini deyib gediblər. Lakin üstündən 10-15 gün keçdikdən sonra Rağın icra hakimiyyətindən məktub göndəriblər ki, sizin eviniz yaşayış üçün yararlıdır. Uçuq daxmada yaşayan Gözdən Əlil Füzuli Məmmədov Prezident İlham Əliyevdən kömək istəyir. Müraciət eləmişəm, mənim evimin bərbat vəziyyəti olduğuna görə, hansı ki 17-ci ildə mənə heç bir ümid verilmədi, heç bir köməkliyə olmadı, bu ilə əlaqədər təkrar müraciət elədim. Mənim icra nümayəndələri 3 nəfər gəldi, burada yoxladılar ki, nə yol, qapım var, nə ayaq yolum var, nə hamam var, ev bərbat yaramır, özlər təsdiq edərək getdilər. Gedəndən bir müddət sonra baxa bilərsiniz, bu məktublar gəlib üstümə ki, mənim burada bu məktublarda birinci qrup gözünə əlil olduğumda qeyd olunmur. Yol qapım olmaq, hamamım, əyxan olmaqda qeyd olunmur. Yüngül çatlar qeyd olunur ki, bu da təmir ehtiyacı var. Axırıncı gələn məktubda da qeyd olunub ki, hər bir vətəndaş özü öz evi yəni, təmir eləməlidir. Düzdür, mən də vətəndaşım, amma mən birinci qrup gözlənərdim. Mənə elə gəlir ki, Göyçay icra hakimiyyəti laqeyd olmaqla dur. Mən prezidentim, vitse prezidentim heç vaxt bizə vətəndaşlarına layiq olmayıb. Nə deyim? Mənim patologum, onca şifir yararsız, patolog yararsız, yağış yağanda elə bana baxın, hamısı qab düzmüşük. Çıxın bana baxın, qab düzmüşük ki, evin sizə dammasın. Qarşıdan da qış gəlir, payız gəlir, yağıntılar başlayacaq. Bu nətə ilə mən suyun içində yaşayacağım. Xarşıcam, buna bir nəzər yetərin olsun.